Dövlət Sərhəd Xidməti və Baş Prokurorluq bircə məlumat yayıb. Bugün saat 10:40 radələrində Dövlət Sərhəd Xidmətinin hərbi helikopteri Xızır rayonu ərazisində yerləşən Qaraheybət aviasiya poligonunda təlim uçuşları yerinə yetirərkən qəzaya uğrayıb. Qəza nəticəsində helikopterin heyəti arasında həlak olanlar və yaralananlar var. Dövlət Sərhəd Xidmətinin və Baş Prokurorluğun rəhbər heyəti hadisə yerindədir. Hadisə ilə əlaqədar bircə araşdırma tədbirləri həyata keçirilir.